Baba Vabil'le tanış olduq. Bəzi yoldaşlar vasitəsilə 2004, 2005, 2006 il ərzində bu imamlıq İmam Mehdi kimi özünü tanıtdırdı mənə. Mən də buna inandım. Bütün bizneslərimi bağlayıb başladım yavaş-yavaş belə deyək də pulları buna ötürməyə. Pulları buna ötürdəndə yəni belə başa salmış ki, bu yəni ki sən bu pul verməklə bağışlanırsan, günahların əfv olunur, yerin yaxşı olacaq, yəni bir axirətdə. Xırda-xırda verdiyim pulla gəlib çıxdı məndə 420 manat. Ölkü təhvil verməyə, bəs kasıblara, dindarlara yardım olacaq, kömək olacaq. Sonra məlum oldu ki, o işi də görməyib, onu da eləməyib. Biz o məsəl, mən özüm ona 15 manat pul verdiyim, 44 günlük müharibə dövründə, daşqınla bir yerdə. Bu da bizə dedi ki, mən özüm lazım yerə verəcəm. Belə məlum oldu ki, onu da heç yerə verməyib. Etiraf elədi ki, mən bir şəxsi işlərimə xərcləmişəm pulları, onun söhbətini sonra eləyərik. O belə bir cavab verdi. Biz məsələn oyunun axırıncı dəfə görüşüb söhbət eləyəndə. Yəni bu adam şərxatadır. Bu neçə illərdir bizim başında oyunlar açıb, bizi aldadıb imamlıq adından, İmam Mehdi adından. Yəni qəlbimizi, ruhumuzu oğrayıb da bu adamda. Biz tam buna təslim olmuşuq, inanmışıq.